Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz Respublika üzrə həyata keçirilən meliorativ tədbirlərdən danışacağıq. Qonağım isə Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri müavini Zakir Quliyevdir. Zakir müəllim, hər vaxtınız xeyir olsun, xoş gördük. Zakir müəllim, ilk olaraq istərdim Respublika üzrə hazırda həyata keçirilən meliorativ tədbirlərlə bağlı ən son məlumatları bizə təqdim edəsiniz. Sizin de bellidir ki, Respublikamızda 1 milyon 400 binden artık suvarılan torpaqlar mövcuddur. Respublikamızda agrar sektorda her birimizin bildiği kimi istehsal olunan kent təsərrüfatı məhsullarının 90% məhz suvarılan torpaqlarda yetiştirilir. Hal-hazırda bugünləri çox mütəşəkkil sürətdə suvarıma devam edir. Suvarmanın mütəşəkkil sürətdə devam etməsi üçün Respublika ərazisində həmin torpaqlara xidmət edən kanalların, kollektor drenaj səbəkələrinin, hidrotehniki qurğuların, nasos stansiyaların tam saz vəziyyətə gətirilməsi ilə bağlı müvafiq tədbirlər işlənib həyata keçirilmişdir. Bu il 2021-ci il 514 bin hektarda taxıl əkini aparılıbdır. Birinci suvarma tam başa çatdırılıbdır. İndi hal-hazırda ikinci vegetasiya suvarması davam etdirilir. Bundan başqa bildiyimiz kimi Respublikamızda çox artıq inkişaf edən pambıq əkinidir. Pambıq əkini ilə bağlı Respublikamızda planlaşdırılır ki, bu ildə 100 min hektar pambıq əkini aparılsın və hal-hazırda demək olar ki, 100 min hektara yaxın 95 mindən artıq şum işləri tamamilə başa çatdırılmışdır. 50 min hektardan artıq arat suvarması aparılmışdır. Hal-hazırda əkinçiliyə start verilmə ərəfəsidir. Düşünürəm ki, bizim sizin də bildiyiniz kimi bəzi regionlarda arat eləmədən suvarma aparılır. Yəni səhv suvar deyilən suvarma işləri də həyata keçirilir ki, pambıq əkini inşallah əkini tamam etdirildikdə, əkildikdə biz həmin suvarmanı da səhv suvar şəklində aparacaq. Bundan başqa yem bitkiləri, digər kənd təsərrüfatı məhsullarının suvarması hal-hazırda davam etdirilir. Zakir müəllim, istərdim digər bir məsələyə də toxunaq. İşğaldan azad olunan ərazilərimizdəki hazırki vəziyyət nə yerdədir və bu istiqamətdə cəmiyyət tərəfindən hansı addımlar atılır? Bilirsiniz, işğaldan azad olunmuş torpaqlar, ümumiyyətlə suvarılan torpaqlar 125 min hektar təşkil edirdi. Hal-hazırda o torpaqlarda üzərində olan bizim suvarma 6500 kilometrə yaxın suvarma kanalları mövcuddur. 330 kilometr kollektor drenaj şəbəkələri mövcuddur. Hidrotehniki qurğular, digər üstündə şəbəkələr mövcuddur. Bundan başqa ümumiyyətlə ərazidə bizim su anbarları mövcuddur, su tutarları mövcuddur. Bu su təsərrüfatı obyektləri, su təsərrüfatı fondlarının ümumi inventarlaşması ilə bağlı cəmiyyət tərəfindən komissiya tərtib olunubdur və komissiya təşkil olunan komissiya artıq bununla bağlı müvafiq işlər işləyir, həyata keçirir. Bundan başqa ümumilikdə siz də bilirsiniz ki, su qovşan su anbarı işğaldan tam azad olunubdur. Eyni zamanda Araz çayı üzərində Xudafərin su anbarının, bilirsiniz ki, İranla müştərək su anbarıdır, amma Cəbrayıl ərazisində yerləşirdi. Biz ora gediş-gəlişdə qonşu İran Respublikası tərəfindən gedib-gəl eləyib baxırdıq tikintinin gedişinə. Bunlar tam azad olunubdur. Hal-hazırda su qovşan su anbarından istifadə olunur. Ərazidə demək xidmət edən tərtəçay kanalları vasitəsilə, sağ və sol kanallar vasitəsilə demək suvarma aparılır. Ümumiyyətlə bunun altında 96 min hektar suvarılan torpaqlar var. Daha çox hansı ərazilər həmin su ilə suvarılır? Ağdam, Bərdə, Tərtər rayonu, Goranbay rayonunun bir istiqaməti, Yevlax rayonu istiqaməti və bu rayonlarda məhz Tərtər su qovşan su anbarından istifadə olunur ki, burada da biz həmin torpaqların su təminatını həyata keçiririk. Bilirsiniz ki, keçmişdə işğaldan azad olunan devirdə biz həmin ərazilərin su təminatında çox çətinliklər çəkirdik və çalışırdıq ki, su bartısan quyuları ilə bu suları təmin edə bilək. Amma indi çox sevindirici haldır ki, həmi bizim torpaqlarımız işğaldan azad olunubdur. Bu, böyük bizim Azərbaycanımızın qələbəsidir, Azərbaycan Prezidentinin qələbəsidir, dövlətimizin qələbəsidir. Və təbii ki, bizim o ərazidən köçkün düşmüş əhalimizin öz torpaqlarına, dədə-baba ocaqlarına qayıtmasından orada da biz yenidən inşallah daha inkişaf yaşayacaq. Yeni mərhələ başlayacaqdır. Bilirsiniz ki, möhtərəm cənab prezidentimiz də bununla bağlı çıxışlarında xüsusilə qeyd edir ki,
biz həmin ərazilərə həyat verəcəyik. Orada ağıllı kənd, ağıllı şəhərlər və digər şəhər qəsəbələrin salınması kimi işlər həyata keçiriləcəkdir və təbii ki, melioratsiya təsərrüfatının da fəaliyyəti olmadan həmin ərazilərdə yaşayış kimi çətinliklər baş verə bilər. Bu baxımdan da biz melioratsiya təsərrüfatı fondlarının, həmin ərazidəki melioratsiya təsərrüfatı fondlarının bərpası üçün proqramlar hazırlamışıq. Və həmin proqramlar artıq işlənir, həyata keçirilir. Bilirsiniz ki, Melaros Təsərrüfat Səhmdar Cəmiyyətinin rəhbərliyində də dəyişiklik bir neçə müddət bundan qabaq olmuşdu və təbii ki, möhtərəm cənab prezidentimizin qarşıda qoyduğu məsələnin əsas ondan ibarətdir ki, biz müasir texnologiyalara və müasir sistemlərə yiyələnə biləcək bir sistemlərin yaradılması təmin olunmalıdır. Və səmərəli, sudan səmərəli istifadə tətbiq olunmalıdır, itkilərin qarşısına alınmalıdır. Bizim 6500 kilometr kanal dedikdə bizə orada təxminən 80% bu kanalların torpaq məcralı kanallardır. Təbii ki, həmin kanalların da yeni müasir sistemdə qurulması məsələsi var. Su anbarlarının orada illərdir istismar olunub erməni vandalizləri tərəfindən deyək ki, baxımsız vəziyyətdə qalıb bunların hər birinin yenidən işlənib baxılması kimi məsələlər var. Hal-hazırda mütəxəssislərimiz bu sahədə işləyirlər, layihəçilərimiz işləyirlər, layihə tapşırığı alınıbdır və düşünürük ki, bu sahədə də biz inşallah dövlətə bu təqdim olunmuş proqramlar əsasında mərhələli şəkildə bərpaya başlanacaqdır. Zakir müəllim, maraqlı məsələlərə toxunursunuz və istərdim digər suallara da cavab tapaq. Xüsusən də torpaq kanallarının yeni kanallarla əvəz olunması istiqamətində artıq qarşıda hansı işlər görməsi üçün məqsədlər qoyulub və buna nail olmaq üçün hansı addımlar atılır? Siz bilirsiniz ki, Respublikamızda ümumilikdə 52 bin kilometrdən çox suvarma kanalları var. Bu kanalların da 73%-i təxminən 38 min kilometri torpaq məcralı kanallardır. Və təbii ki, qarşıda bu günləri qoyulmuş məsələlərdən biri də daha müasir, daha keyfiyyətli, daha səmərəli, su itkisinin qarşısını ala biləcək bir sistemlərin bərpasından gedir söhbət. Cənab Prezidentin bizim qarşımızda qoyduğu əsas istiqamətlərdən biri təbii ki, yeni texnologiyalara söykənən belə kanalların beton üzlüyə alınması, boru sistemli bir kanalların suvarma sistemlərinə keçidi ilə bağlıdır. Və bununla bağlı biz eyni zamanda qonşu xarici ölkələrin və digər deyək ki, su təsərrüfatında daha fəal iştirak edən ölkələrin deyək ki, təcrübələrini də öyrənirik ki, biz həmin təcrübələrdən istifadə edək. Bilirsiniz ki, torpaq kanalların ümumiyyətlə su aparmasında və itkisi daha çoxdur. Biz təxminən hesablamalara görə 30-35% burada itkilər baş verir və biz beton kanala keçdikdə, hətta tək beton kanala keçdikdə bu itkilərin qarşısını demək olar almış oluruq və suyun istiqamətində nəql olunmasında suyun sürətli nəql olunması təmin olunur və eləcə də itkilər azalır. Və bununla bağlı müvafiq işlər görülür. Tək hesab eləsək ki, ötən 17 ildə ümumiyyətlə bu sahədə görülən işlər, mən qeyd etmək istərdim ki, 4574 kilometrdən artıq belə biz artıq işlər görmüşük. Bizim torpaq məcralı kanalların yenidən qurulması, əsaslı tikintisi işlərini aparmışıq. Ümumiyyətlə, torpaqların melioratif vəziyyətdən yaxşılaşdırılması ilə bağlı 303 min deyək ki, hektar sahədə biz tədbirlər həyata keçirmişik. Torpaqların ümumiyyətlə su dəyməyən, bugünkü günə qədər su dəyməyən torpaqlara 202 min hektar sahəyə yeni suvarma şəbəkələri çəkilibdir ki və onlar bu günləri tam su ilə təmin olunurlar. Bunlar bu vaxta qədər heç vaxt suvarılmayan torpaqlardır, yeni suvarılan torpaqlardır və bundan başqa möhtərəm cənab prezidentimizin sərəncamı ilə 2991 ədəd subartisan quyuları qazılıb istifadəyə verilib ki, bu da əhalinin həm suvarma suyuna olan tələbatın ödənilməsində köməklik göstərir. Eyni zamanda həmin ərazilərdə, həmin kəndlərdə əhalinin içməli su ilə də təminatını həyata keçirir. Zakir müəllim, ümumilikdə bu il ərzində yeni su anbarlarının tikintisi nəzərdə tutulurmu?
Siz de bilirsiniz ki, Respublikada sudan səmərəli istifadə ilə bağlı dövlət komissiyası yaradılıbdır. Ölkənin baş nazirinin mavini Şahin Mustafayev bu komissiyaya rəhbərlik edir. Ve komissiyanın tərkibində biz de fəal iştirak edirik. Sizin de məlumatınız var ki, eyni zamanda biz həmin komissiyanın tərkibində 10 su anbarının tikilib istifadəyə verilməsi ilə bağlı ümumi layihə işləri aparılır. Hal-hazırda komissiyanın tapşırığına əsasən bu 10 su anbarında layihə işləri tamamlandıqdan sonra həmin su anbarlarının tikintisinə başlayacaqdır. Bundan başqa 20 adda həmin layihə çərçivəsində 20 adında suvarma kanallarının, torpaq kanallarının beton üzlüyə keçirilməsi ilə bağlı artıq müəyyənləşdirilibdir və bir hidroqovşaq, Bəhrəmtəpə hidroqovşağının tamamilə yenidən qurulub bərpası işlərinin görülməsi nəzərdə tutulur və eyni zamanda Mil Qarabağ aşağı Şirvan kollektorunun da yenidən qurulması nəzərdə tutulur. Ümumilikdə istərdim Taxta Körpü su anbarı ilə bağlı ən son məlumatları bizə verəsiniz. Bilirsiniz ki, Taxta Körpü su anbarı çox mühüm bir əhəmiyyətli bir obyektdir. Taxta Körpü su anbarı özü ilə yanaşı Taxta Körpü Ceyranbatan kanalı, Vəlvəlçay Ceyranbatan kanalı və böyük bir kompleks öz ətrafında birləşir. Taxta Körpü su anbarının əsas su mənbəyi hər birimizin bildiyi kimi Samur çayıdır və bundan başqa Vəlvəlçay, Qudyalçay, Qusarçay və digər bizim dağətəyi çaylarımızdan da istifadə olunur Taxta Körpü su anbarının su mənbəsi kimi. Taxta Körpü su anbarının ümumi su tutumu 268 milyon kubmetrdir. Taxta Körpü su anbarı istifadəyə verildikdən bugünə qədər 2 milyard 800 milyon kubmetr Taxta Körpü su anbarına su yığılmışdır. Və eyni zamanda həmin su bizim Taxta Körpü su anbarından Ceyranbatan su anbarına nəql edilmişdir ki, bunun 2 milyardı konkret olaraq Ceyranbatan su anbarına içməli su kimi verilmişdir və digər hissəsi də təbii ki, əkin sahələrinin su təminatının ödənməsi üçün. Taxta Körpü su anbarı özü-özündə çox unikal bir layihədir. Biz bildiyimiz kimi ölkəmizin həm şimal zonasının, həm də Bakı, Sumqayıt, Abşeron rayonlarının əsasən su mənbəyi götürsək Taxta Körpü su anbarıdır. Mən bir məsələni qeyd etmək istərdim ki, möhtərəm cənab prezidentimiz bu məsələni xüsusilə qeyd edir və mən bir mütəxəssis kimi qeyd etmək istərdim ki, əgər vaxtında ölkə prezidenti qərar verib bu su anbarının tikintisini həyata keçirməsəydi, bu günləri çox bunu açıq demək olar ki, əhalimiz bunu, cəmaatımız bilsin. Biz ölkədə Bakı şəhərində xüsusilə Sumqayıtda içməli su məsələsində çox böyük çətinliklər çəkmiş olardıq. Bəlkə də su çatışmamazlığı olardı, bəlkə də əhalilərə fasilələrlə su verməyə su tapılmazdı. Amma bu qərar, vaxtında verilmiş qərar, su anbarının tikintisi bu günləri bizim məhz 2 milyar 810-un bugünkü günə qədər istifadə əldə edildiklərin var. Bugünə qədər bəli biz 2 milyar 800 milyon suyu toplayıb əhalinin içməli suyunu ödəmişik. Bu günləri də bizim Ceyranbatan su anbarı demək olar ki, Taxta Körpü su anbarının fəaliyyətinə görə tam dolu vəziyyətdədir. Əhalimizin etibarlı su mənbəyi var. Və mən qeyd etmək istərdim ki, Taxta Körpü su anbarı məhz strateji obyekt ona görə adlanılır ki, o bizim ölkənin əhalinin həm içməli suyu, həm suvarma suyu ilə təmin edir. Bundan başqa təbii ki, Taxta Körpü su anbarı özü-özlüyündə yeni suvarılan torpaqlar da əkin devriyəsinə vermişdir. Təxminən 30 min hektardan artıq əkin devriyəsinə qatılan torpaqlarımız mövcuddur ki, bu da Taxta Körpü su anbarının hesabına həyata keçirilir. Zakir müəllim, ümumilikdə yaz əkininə hazırlıq işləri həyata keçirilir və melioratsiya da vəziyyətinə yerdədir. Yəni meliorativ tədbirlərin görülməsi istiqamətində biz bilirik ki, yaz əkininin suvarılması həm torpaq, həm eyni zamanda beton kanallar vasitəsilə həyata keçirilir. Bir də burada nasos stansiyaları da yaddan çıxarmamaq lazımdır. Hazırki durum nə yerdədir? Doğru buyurursunuz. Ümumiyyətlə bildiyimiz kimi meliorasiya təsərrüfatı fondları bu günləri istismarda olan meliorasiya təsərrüfatı fondları hər il istismar qaydalarına uyğun olaraq əsaslı təmir olunur, cari təmir işləri aparılır. Bu günləri demək olar ki, suvarma kanalları
tamamıyla lilden təmizlənmə işleri hayata keçirilir ve suvarma kanallarının su aparma kabiliyeti yaxşılaşdırılır. Bundan başka bizim Kür üzerinde ve aynı zamanda diğer arazilerde olan nasos stansiyalarımız tam saz vəziyyətə getirilibdi, bərpa olunubdu. Bugünləri demək olar ki, əhalinin əkin sahələrinin suvarma suyla təmin olunmasında bizim Melara Su Təsərrüfatı fonları, Melara Su Təsərrüfatı obyektləri tam saz vəziyyətə getirilmiştir. Sakin Məhməd, sizə təşəkkür edirəm ətraflı məlumat üçün. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, Real İntervuda biz Respublikanda ümumi həyata keçirilən melioratif tədbirləri müzakirə edirik. Qonağım isə Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri müavini Zakir Quliyev idi. Bizdən hələlik bu qədər, sizsə real izləməyə davam edin.